Şuşa'da 1. Beynəlxalq Kulinariya Festivalının artık 3. günündə festival öz işini uğurla devam etdirir. Gördüyünüz gibi Şuşanın mərkəzi meydanında çok mühteşem bir ab-hava var, çok mühteşem bir atmosfer yaşanır. Bura dəvət olan insanlar, burada onlar için təqdim olan həm milli təamların eyni zamanda xarici ölkələrin məşhur aşbazlarının hazırladığı təamların dadına baxırlar. Eyni zamanda burada onlar için bu cür konsert proqramları təşkil olunur. Mayın 5-dən Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə keçirilən festivalda müxtəlif ölkələrin kulinarları da bir araya gəldilər. Qida sahəsi üzrə beynəlxalq ekspertlər və bloggerlər də festivalda təmsil olundular. Sonra hər ölkə öz mətbəxini təqdim etdi. Xaçapurisi ilə məşhur olan Gürcüstan festivala müxtəlif təamları ilə qatıldı. Yəni şadıq ki, biz də gəldik Şuşaya, Şuşanın şəhərini gördük, çox sevindik və öz yeməklərimizi də təqdim elədik. Xaçapuri meqrulidir, şampurdur, sulquni pendiridir, nadugi pendiridir, badımcan qozlandı, spanak qozlandı, gürcü salatımız, məşhur gürcü salatımızdır. Sonra çaçamızdır, gürcü şərablarımızdır, limonatlarımızdır. Maraq necədir? Maraq çox gözəl. Şuşa çox möhtəşəm şəhərdir. Festival da əla keçir. Biz burada İtalyan yemeği pişiririk ve İtalyan mətbəxini təbliğ edirik. İsrail'in de en meşhur təamları festivalda təqdim edildi. Humus, noxud, küncüt, əzməsi ve ədviyyatlar o pita çörəyiyle yiyilir. Pita bizim lavaşa oxşar bir çörəkdir. İsti xörəklərdən oş xoyoqurt, oş bizim aş ve xoyoqurt bizim milli sayığı çıxırtmamıza oxşar bir yeməkdir. Toyuq, soğan, şabalıt ve yumurta. Bu milli çörək, xalı çörəyidir. Adətən Şabata 5-ci gün axşamına pişirilir. Şirniyyatdan isə albalı ştrudili təqdim olunub bugün bizdə. Bu ştrudil çox populyar şirniyyatdır bu festivalda. Fransız mətbəxini təbliğ edirik doğma Şuşamızda 1-ci kulinariya festivalında. Bizim üçün böyük bir şərəf və necə deyərlər, fəxr edici bir gündür. Müxtəlif Fransız qəlyanaltıları hazırlamışıq, daha çox dadmaqlıqdır. Ördeklər var burada, burada onların paştetleri var, kurasanları var. En belə deyək, məşhur qəlyanaltılarını, büyümləri biz burada sərgiyə çıxarmışıq. Biz bugün Şuşada Malayziya mətbəxini təqdim edirik. Burada aça yeməyi var və bu ədviyyatlı yeməkdir. Burada isə qızardılmış toyuq var. Yeməklərdə Malayziya ədviyyatlarından geniş istifadə olunub. Burada isə tərkibində kartof olan digər milli yeməkləri sizə göstərə bilərəm. Festival da möhtəşəmdir. Yerli və xarici qonaqlar festivalın keçirilməsini yüksək qiymətləndirdilər. Şuşada olmaqdan məmnun oldum. Şuşa həqiqətən Azərbaycanın gözüdür. Festivalda hər şey yüksək səviyyədədir. Gördüyünüz kimi hazırda mənə də dadlı təamlardan təklif olunub və mən də bunu məmnuniyyətlə qəbul edirəm. Həqiqətən Şuşada olmaq və belə bir festivalın iştirakçısı olmaq qürur vericidir. Həm ab-hava möhtəşəmdir, həm bir çox ölkələrin burada təmsil olması. Hesab edirəm ki, nəinki təamlarla, hətta milli mənəvi adət-ənənələr də burada tərənnüm olunur. O baxımdan, necə deyim, belə qürur vericidir, sevindiricidir, çox xoşdur. Ümid edirəm ki, bundan sonra belə beynəlxalq səviyyədə festivallar həddini artıq çox keçirlər və biz də iştirak edirik. Bugünkü gün dəvətliyəm, sağ olsunlar. Təntənəli şəkildə festivalın qeyd edilməsi bizim şəhid qardaşlarımızın əziyyətidir. Biz onların ruhu qarşısına baş əyirik. Var olun. Qeyd edək ki, 1-ci Beynəlxalq Kulinariya Festivalı mayın 8-nə qədər davam edəcək.